Nazirlər Kabinetinin qərarına əsasən martın 19-u axşam saat 12-dən etibarən Respublikanın şəhər və rayonlarında qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı-Sumqayıt şəhərlərinə və Abşeron rayonuna buraxılması martın 29-una dək dayandırıldı. Dünən isə 3000-dən çox sərnişin bölgələri üst tutdu. Bugün də hazırda gedişlər var, amma növbəti günlər üçün yəni təlimat nə olacaqsa ona uyğun da yəni artıq biz məlumat verəcəyik sərnişinlərə. Dezinfeksiya işi əlbəttə ki, çox vacibdir bu məqamda. Ümumiyyətlə bilirsiniz ki, artıq bir müddətdir ki, avtovağzalın həm ərazisində, həm də ki, ümumiyyətlə reysə çıxan bütün avtobuslarda gündə 2 dəfə olmaqla səhər və axşam saatlarında dezinfeksiya aparılır. Yəni istər həftə sonları olsun, istər bayram günləri olsun fərq etməz və axşam saatlarında da yenidən peronlar, kassalar, məlumat mərkəzi və bütün ərazi, yəni hansı ki artıq burada işçilər və sərnişinlər olmayacaq, həmin vaxtda bütün ərazi dezinfeksiya olunacaq. Xatırladaq ki, bölgələrə getmək üçün 10 gün öncədən biletləri əldə etmək mümkün idi və biletləri əvvəlcədən alan sərnişinlər biletləri qaytararaq 100%-li şəkildə pullarını geri ala bilərlər.